Azərbaycanda yelkənli qayıq idman növünə marağı artırmaq, gənclər arasında sağlam həyat tərzinin təbliği. Dənizkənarı Milli Parkda milli lider Heydər Əliyevin anadan olmasının 96-cı ildə ölümünə həsr olunmuş yelkənli qayıq yarışı bu deviz altında keçirilir. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti və Azərbaycan Yelkənli İdman Federasiyasının birgə təşkilatçılığı ilə baş tutan regatada idmançılar 4 sinif – optimist, laser standart, laser 4.7, laser radial üzrə mübarizəyə qoşulub. Tədbirə 30-dan çox idmançı öz gücünü sınayır. Bu yarışda həm Yelkənli İdman Federasiyasının idmançıları, eyni zamanda Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin Xəzər Sailing Club idman klubunun yelkənçiləri və bununla bərabər dənizçi idman klubunun idmançıları da öz güclərini sınayırlar. Yarışları həm xarici, həm də ki yerli hakimlər izləyirlər. İkinci ildə keçirilən yarışlara sahildən keçən insanların marağını artırmaq məqsədi ilə əyləncə proqramı da təşkil olunur. Müxtəlif əyləncəli proqramlar, oyunlar və viktorinalar azyaşlı uşaqlar və yeniyetmələrin marağına səbəb olub. Qardaşım burada iştirak edir, mən də istəyirəm ki, o birinci yeri tutsun. Mənim marağım qardaşımdan gəlib bura. Həmişə gəlirdi, mənim də marağım oldu, bir də gəlirəm bura. Bu idman növü mənə çox maraqlıdır. İstərdim ki, bu idman növü ilə məşğul olum. Я бы тоже бы хотела бы участвовать на этом спорте. Əyləncə proqramına qatılan turistlər də Milli Parkın bayram əhval-ruhiyyəsindən zövq aldıqlarını deyir. Əylənərək yarışı izləyənlər yelkənli qayıq idman növü ilə yaxından tanış olmaq imkanı əldə ediblər. Dəniz idmanı, su idmanları ümumiyyətlə Azərbaycanda bildiyiniz kimi mümkün şərait olmasına baxmayaraq inkişaf etməmişdi, yox səviyyəsində idi. Amma son illər həm dövlətin qayğısı nəticəsində, həm gənclərdə olan maraq sayəsində artıq bu idman növü inkişaf etməkdədir və bu bizim üçün bir yenilik olduğuna görə bizim özümüz də bu idman növlərinə daha maraqlıyıq. Gəzirdim və birdən bu bayramın qonağı oldum. Gözəl şərait qurulub, hava gözəldi, hər şey süperdi. Özüm məşğul olmuram. Amma bu idman növü maraqlıdır və gözəldir. Qeyd edək ki, qaliblər üçün müxtəlif mükafatlar nəzərdə tutulub. Nailə Həsənova, Cavid Qədirov, CBC.